dostluq və ya romantika nə vaxt ölür? Və kitab maraqlı gəlmirsə, sona qədər dayandırmaq olarmı? İmtihan etməyin doğru vaxtı varmı? Münasibətinizin sağlam olmadığını göstərən əlamətlər arasında etibarsızlıq, daimi hörmətsizlik və mütəmadi mübahisələrdir. Xırda münaqişələr böyük bir problemin elçisidir. Hətta zarafatla belə olsa, partnyorunuz sizin görünüşünüzə və ya əməllərinizə lağlağ edirsə, bu deməkdir ki, artıq sevgi bitib və hər şey kəskin hala gəlmədən getmək vaxtıdır. Bu fikirləri Guardian qəzetinə münasibətlər üzrə mütəxəssis Kate Mansfield deyib. İnsan münasibətləri üzrə məsləhətçi Georgina Sturmer deyir ki, dostluğun sonun gəldiyinin bir neçə əlaməti var. Onun hərəkətləri sizi əsəbləşdirir. Birlikdə vaxt keçirəndə darıxırsınızsa, başınıza gələn əhvalatı ona danışmağa can atmırsınızsa, deməli bu dostluğun istifadə müddəti bitir. Kariyera üzrə mütəxəssis Karen Blackmore deyir, inkişafınız üçün imkan olmayan yerdə çox qalmayın. Çünki daimi eyni işlə məşğul olmaq yaşamaq enerjisini tükəndirir. Üstəlik işdə sizinlə düşmənçilik, haqsızlıq kimi məsələlərlə üzləşirsinizsə, düşünmədən oranı tərk edin. Çünki fiziki və mental sağlamlıq hər şeydən vacibdir. Qidalama mütəxəssisi Anna Mapsona görə, əgər daim açsınızsa, pəhrizdən imtina etməyin vaxtı gəlib. İstər arıqlamaq üçün, istərsə də sağlamlıq və ya ekoloji səbəblərə görə yeni bir pəhriz sınamaq yaxşıdır. Lakin diqqət yetirməli məqamlar var. Daimi acılıq və ya halsızlıq, baş gicəllənmə varsa, tutduğunuz pəhrizdən imtina etməlisiniz. İçki. Alkoqollu içkidə həddi aşdığınızı necə anlaya bilərsiniz? Ayıq vaxtınızda sərxoşkən etdikləriniz sizi utandırmağa başlayıbsa, deməli dayanmağın vaxtıdır deyə içki asıllığından qurtulma üzrə mütəxəssis Jill McKay bildirib.